Sabahınız xeyir olsun. Bəzi ağzı göycəklər boğazdan yuxarı qışqıraraq, elə mən özüm də onların içində olmaq şərti ilə qışqırırıq ki, ay Azərbaycan xalqı, nə üçün qanunlarınızı bilmirsiniz? Sizin qanunlarınızı bilməmək sizin günahınızdır, bunu biz deyirik. Amma həqiqət başqadır qanunu bilən öz qanunlarını bilən İlkin Süleymanov və onun qohumları Süleymanovlar ailəsi artıq 1 aydır ki öz qanunlarını bilərək öz qanunlarını bərpa edə bilmirlər. 3 vəkil tutmaq şərti ilə onlar öz qohumları İlkin Süleymanovun Sadə qanunlarını bərpa etmək üçün Daxili İşlər Nazirliyinə dəfələrlə müraciət edirlər, amma heç bir nəticə verilmir. Başa düşürsünüzmü? Üç vəkil Daxili İşlər Nazirliyinin işçilərinə başı salırlar ki, İlkin Süleymanovun təqsirləndirilən işində olan materiallar vəkillərə göstərilməlidir 10 gün ərzində və təqsirləndiyi işə üzrə Nərmin Balanın oğulun işlərini onun patoloji anatomiyası üzrə ekspertlərin verdiyi rəyi də göstərilməlidir vəkillərə ki, bunlar məhkəməyə hazırlaşsınlar. Bu dövlət qanunlarıdır. Bu hüquqların hüququdur. Bu ailənin, tutulan şəxsin hüququn istəyirlər. Başa düşürsünüzmü? Artıq heç bir şey istəmirlər. Hüququnu bilər üç vəkil öz hüquqlarını və Süleymanovlar ailəsinin hüquqlarını bərpa edə bilmirlər. Bu nəyidən danışır? Belə çıxır ki, bəzi qüvvələri üçün heç nə heç bir şey onların qabağını ala bilmir. İstəyirsən öz qanunlarını bil, istəyirsən öz qanunlarını bil, bilmə, fərq etmir. Bu çox acınacaqlı bir vəziyyətdir və inanıram ki bu işin bax bu hukuksuzluğun bu e, düzgün olmayan işlərin axırı olacaq və İlkin Süleymanovun hüquqları bərpa olunacaq. Baxmayaraq ki e, şübhələnlər bu adamdan, baxmayaraq ki bir çoxlar onu günahlandırır bu işdə, fərqi etmir. Hüquq, qanun bərpa olunmalıdır. Mən bu qədər.